Əziz müştərilər, bu gün 26 may, inşallah, çağıram sizə əkin qaydasını çəklişnəyim ki, göndərəndə hamınıza göndərim, yəni ə, bir qaranlıq bir sürüz qalmasın. Verənçinə 30 sant dərinliyində, 25-30 sant dərinliyində bir çuxur qazacaqsınız, çuxur qazacaqsınız. Mənim göndərdiyim şitillərin üz qabığını soyursuz. Üz qabığını soyursuz ki, bu gözlər açıqda qalsın. Soyuduqdan sonra bu şitilləri Həmen bu qazdığımız çuxura qoyuruq. Bunu 30 sant qazmağımızda məqsəd o deyil ki, biz bunu 30 santə əkəcəyik. Məqsəd odur ki, bitki böyüdükcə, üzü qış dövrünə getdikcə 30 santlik məsafəni doldurmaq məqsədinə. Amma hal-hazırda bunu əkəndə, əkəndə qoyduğumuz qədər üzərinə sadəcə olaraq kiçik bir torpaq təbəqəsi, peyn təbəqəsi, quru peyn təbəqəsi, yəni az bir miqdarda, az bir məsələdə, bax belə daş titil görsənəcək qədər də olsa, heç bir problemi yoxdur beləncinə. Bax görün titil artıq bizdə görsənir. Titil altı torpağa dəyib, üst hissəsi gözlər açıqda havada qalır. Gözlər havada qalır. Bu vəziyyətdə titili qoyduqdan sonra can suyu veririk. 10 gün ərzində sulama etmirik. Əgər torpağınız qumdusa, suyu daha çox çəkilsə və tez çəkilirsə çalışın torpaqda sadcolaq nəmliyi saxlamağa çalışın. Bax bu ştili indi sizinlə bərabər bir yer...